Ukraynanın Rusiyaya dronlarla hücumu nəticəsində Aral vilayətində neft ambarında güclü yanğın baş verib. Yerli sakinlərin sözlərinə görə, onlar yanğın başlamazdan əvvəl partlayış səsi eşidiblər. Bununla əlavə, Nijni Novgorod vilayətində də Lukoil neft ambarına pilotsuz uçuş aparatı ilə hücum edilib. Hadisə ilə bağlı Lukoil şirkəti qurğunun işini dayandırıb. Rusiya mətbuatında verilən məlumata görə, PUA martın 12-sində səhər saat 5-də Kstova müəssisəsinin ərazisinə düşüb və yanğın başlayıb. Hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları hadisə yerindədir. İlkin məlumata görə xəsarət alan yoxdur. Eyni zamanda Belqrad vilayətində dron hücumuna görə elektrik xətləri zədələnib, 7 yaşayış məntəqəsi işıqsız qalıb. Məlumat üçün bildirək ki, martın 11-dən 12-sinə keçən gecə Ukrayna Silahlı Qüvvələri Rusiyanın bir neçə şəhərinə 26 pilotsuz uçuş aparatı ilə hücum edib. Bu barədə Rusiyanın Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, Moskva və Leningrad vilayətlərində 3, Belqrad ərazisində 1 RM-70 Vampir reaktiv yayılım atəş sistemi Toşka U raketi və 8 PUA vurulub. Kursk, Arlov və Tula vilayətlərində 15, Bryanskda isə bir Ukraynaya məxsus pilotsuz uçuş aparatları məhv edilib və ya ələ keçirilib.